Bildiyimiz kimi eBay dropshipping'de ən önəmli şeylərdən biri məhsuldur. Yəni satacaq məhsullar tapılandan sonra hazırladığımız mağazanın heç bir əhəmiyyəti yoxdur. Ona görə də bu videoda sizə eBay dropshipping üçün ən yaxşı məhsul araşdırma aləti olan Zig Analytics-dən bəhs edəcəm. Bu arada bir həftə ərzində həmin alət vasitəsilə tapdığım məhsulları Telegram qrupumuzda paylaşacağam. Əgər sizə də maraqlısa daxil olub xoşunuza gələn məhsulları götürə bilərsiniz. Daha çox bu kimi videoları görmək üçün abunə olmağı unutmayın, vaxt itirmədən başlayaq. Deməli, əvvəlcə ziganalytics.com-a getmək lazımdır. Bura daxil olduqdan sonra yuxarıdakı pricing hissəsinə gəlirik. Gördüyünüz kimi bunların aylıq paketləri 14.99, 29.99 və 44.99-dur. Amma bir həftəlik 1 dollardan istifadə edə bilərik, ona görə də mən elə Pro Plus paketini bir həftəlik istifadə etməyə çalışıram. Daha sonra burada mailimi yazıram. İndi isə burada ödəniş səhifəsinə gəldik və Pay with Payoneer vasitəsilə Payoneer hesabımızı ödəniş edə bilərik, ona görə də mən bunu seçirəm. Daha sonra burada artıq hesabımız var deyilik və hesabımıza giriş edəndən sonra ödəməni təsdiqləmiş olacaq. Beləcə hesabımızı aktivləşdirmiş olduq və bu 1 dollar ödəniş sayəsində biz 1 həftə bundan istifadə edə biləcəyik. Daha sonra 1 həftə bitdikdən sonra və yaxud 1 həftə bitməsinə bir neçə gün qalmış oradan cancel edərək bu planı bitirmiş olacaq. Burada şimdi indi daxil olanda görürsünüz ki, Product Research, Competitor Research və Category Research adında 3 dənə alətimiz var. Bu 3 alət tamısı axtarış alətlərdir. Birincisi məhsulları araşdırmaq, ikincisi bizim rəqiblərimizi araşdırmaq, üçüncüsü isə kateqoriyalar üzrə araşdırmaq üçündür. Dördüncü alət Title Builder hissəsidir, yəni bu məhsul başlığını axtarışlara uyğun şəkildə düzəldir. Bu Zig Pro hissəsində bulk scanner və ən çox satılan eBay itemları və s. kimi alətlər var, bunlara da baxacaq. Daha sonra Turbo Scanner və Autopilot, bunlar təbii ki bizim üçün açıq deyil, çünki biz tam abunəliyi almamışıq. Buradan My Competitors hissəsində əlavə etdiyimiz competitorlar, yəni rəqiblər görünəcək. My Products hissəsində isə ora proqram içində əlavə etdiyimiz məhsullar görünəcək ki, bunları hansı ki save eləmişik. Burada Tutorials and Training hissəsi var, bu da ətraflı izah edir necə istifadə etmək lazımdır. Quick Settings, burada ayarlar mövcuddur. Təbii ki, Management Panel-da yenə idarə etmə panelində burada da mağaza ayarları və s. Ən sonda isə Logout hissəsi var, təbii ki, buradan hesabdan çıxış etmiş oluruq. Product Research hissəsinə gələndə burada yuxarıda eBay-in olduğunu görürük. Yəni eBay-i seçdiyimizə görə AliExpress-dən eBay-ə dropshipping eləmiş olacağıq. İndi isə buradakı ayarları seçərək eBay daxilində axtarış edəcəyik. Əvvəlcə burada Location hissəsində United States seçilib. Təbii ki, siz hara satış edəcəksə onu seçirsiniz. Price hissəsinin və feedback hissəsinin məncə önəmi yoxdur, amma istəsiniz hər hansı bir qiymətin altında və yaxud hər hansı bir qiymətin üstündə satılan məhsulları xüsusi olaraq seçə bilərsiniz və axtaracağınız mağazanın da çox feedback almasını istəyirsinizsə buradan qeyd edə bilərsiniz. Listing type hissəsində fixed price seçirik, çünki all listings deyəndə bizdə auction formatında olan məhsullar da önümüzə çıxacaq, ona görə lazım deyil. Condition təbii ki brand new, yəni yeni məhsullar satılan mağazaları seçəcəyik. Site isə ebay.com, təbii ki Amerikanın eBay site. Burada sale date range, yəni satış aralığında mən 14 gün seçməyə üstün tuturam, çünki son 2 həftədə demək olar ki ən aktual məhsullar görəcəyik. Biz axtarışı bu hissədən verəcəyik, sadəcə burada exclude phrase hissəsində hansı sözlər də bu məhsulun, yəni bu listingin içində olsun, onları yaza bilərik. Məsələn, bura portable kimi şeylər yaza bilərik, yəni daşına bilən və yaxud multifunctional kimi şeylər yaza bilərik ki, bunlar da məhsullarda çox istifadə olunur. İndi isə mən bura sadəcə table yazıram. Axtarışa verdikdən sonra burada önümüzə bəzi analitikalar çıxacaq. Burada 515 ədəd məhsul satılıb, 100 listing var. 515 sales through, yəni satılan məhsulların satış sayının listinglərə olan nisbətini göstərir. Successful listing 83%-dir, yaxşı rəqəmdir. Average product price, yəni ortalama məhsul qiyməti 55 dollar 67 cent, bu da yaxşı rəqəmdir. Burada isə AliExpress-də scan etmək mümkündür, yəni AliExpress-də bu axtarış sözünü axtara bilərik. Total earnings 28.180-dir bu ad altında, təbii ki. Aşağıda isə həmin ad altında olan ən çox satılan məhsulları görmüş olacaq. Yenə burada bizə mağazaların, baxın, hər bir mağazanın neçə faiz satışda nisbəti olduğunu, pay olduğunu bizə göstərəcək və bu da satış aralıqlarını bizə göstərir ki, bu ad altında, yəni bu məhsullardan ümumilikdə hansı günlərdə nə qədər satış olub. Gördüyünüz kimi çox detallı şəkildə analitikalar sahib oluruq. Burada bizim eləyə biləcəyimiz şeylər nədir? Biz dropship mağazası taparaq, birincisi dropship mağazası təyin edərik. Onların daxilində competitor research aləti vasitəsilə, burada aləti vasitəsilə onların daxilində ən yaxşı məhsulları tapacağıq və daha sonra onları öz mağazamızda listələyəcəyik. Təbii ki, digər alətlər vasitəsilə elə hər yerdə daha çox satılan məhsullarla tapıb listələmək mümkündür, amma yəni bir dropshipper tapandan sonra artıq onun satdığı məhsulları listələmək daha məntiqlidir. Bu gün ərzində, yəni bu gündə 14 satış olub, dünən 40 satış olub və ortalama bu cür davam edir. Beləcə biz bu ad altında, yəni
table sözü kəsən ən çox satılan məhsulları görə bilərik. İndi isə gəlin baxaq görək burada hansı satıcılar və yaxud məhsullar var. Bu arada yuxarıda title analytics də var. Yəni bu sözün keçdiyi, table sözünün keçdiyi title-ların mağazalara satış skoruna uyğun olaraq. Yəni bu kəlmə neçə dənə satışda iştirak edib sözünə, yəni bu qədər incəliyə qədər bizə bütün detalları göstərəcəklər. Daha sonra price analytics hissəsi var. Bu da qiymətlərin bizə nisbətini göstərir. Bu da təbii ki eBay daxilində olan alətə bənzəyir. Yadınızdasa bəhs eləmişdik bundan. Aşağıda yenə price sell through analytics var. Bu da müəyyən vaxt tarixində, müəyyən faizdə hansı qiymətlərin daha baskın olduğunu, daha çox önə çıxdığını bizə göstərəcək. Bizə isə product research hissəsi lazımdır. Təbii ki indi isə aşağı gəldikdə bizə ən ilk sırada 41 satışla Yol Store adında bir mağazanı göstərir. İstəsək bu mağazaya daxil olub bu mağazanın özünü də araşdıra bilərik birbaşa eBay-dən. Gördüyünüz kimi 6.3 milyon məhsul satılıb və satdığı məhsullar da təbii ki təxminən bu kimi məhsullardır, yəni ev məhsullardır. Total 446 dənə satıb bu məhsuldan, qiyməti isə $73.99. Yerləşdiyi yer isə New Jersey ştatıdır. Və scan seller dedikdə burada artıq həmin mağazanı scan etməyə başlayacaq. Və önümüzdə həmin mağazanın son 30 günə olan nəticələri görürük. Gördüyünüz kimi 30 gün ərzində 2220 dollar dövriyyəsi var. 2970 məhsul satıb, 5274 aktiv məhsulu var. Dönüşüm oranı 56, tam %31%-dir, yaxşı rəqəmdir. Və feedback skoru da 1 800 000-dən çoxdur. Və successful listing isə burada 748-dir. Ortalama satış qiyməti 68 dollardır və aşağı indikdə də gördüyünüz kimi həmin mağaza daxilində artıq satılan məhsulları bizim önümüzə çıxarmış olur. Həmin mağaza daxilində ən çox hansı məhsullar satılıbsa, məsələn, bu məhsul həmin mağaza daxilində 378 ədəd satılaraq son 30 gündən söhbət edir təbii ki, ən çox satılan məhsulu və qiyməti $55.99. Burada bu işarə, yəni Amazon işarəsi o deməkdir ki, yəni Amazonda bu məhsul mövcuddur. Ona görə də bu məhsulları Amazon vasitəsilə, yəni məhsul üzərinə daxil olduqda buradakı Amazondan, AliExpress-dən, Walmart-dan və yaxud CJ Dropshipping-dən tapmaq üçün bizə belə bir alət verib. Bunun üstünə basdıqda həmin title-ı birbaşa Amazonda axtarışa verəcək və önümüzə çıxan məhsulları bizə göstərəcək. Bizdə hansı məhsul eynidirsə, oxşardırsa, həmin məhsulu öz mağazamıza işləyəcəyik və yaxud AliExpress-də daxil olduqda yenə eyni title AliExpress-də axtarışa verir və bizim önümüzə çıxarır. Təbii ki, AliExpress-də belə şeylər çox olmur. Walmart-da da yoxlayaq. Walmart-da var. Yenə CJ Dropshipping-də də baxaq. CJ Dropshipping-də isə ümumiyyətlə belə şeylər yoxdur. Təbii ki, biz çox böyük bir mağazanı incələməyə çalışdıq. Çünki nə qədər də dropshipper olsa, burada göründüyü kimi, yenə də bu mağazanın artıq aylıq 202 min dövriyyəsi var. Və bu mağaza elə kiçik məhsullar, yəni hər yerdə tapa biləcəyimiz məhsullar satmır təbii ki. Kateqoriya research deyəndə seçilən kateqoriya daxilində, yəni bu bizim də kateqoriyamız ola bilər. Məsələn, mənim kateqoriyam əsasən pet supplies idi. Bu daxilində yenə daha bir araşdırma eləməyimizə imkan verir. İndi isə search for deyək və bura dog yazaq. Yəni, itlər üçün məhsullar axtaracaq. Yəni, həmin ayarları olduğu kimi saxlayıram. Buradan search dedikdə artıq həmin title-la, yəni dog title-ında üstəlik pet supplies kateqoriyasında bizə listinglər göstərəcək. Burada dönüşüm oranı 11.38%-dir, biraz azdır. 1 milyondan çox listing var və 118 min məhsul satılıb. Aşağıda isə yenə satıcılar və onların satdığı məhsullar görəcək. Burada göründüyü kimi belə bir məhsul var və məhsulun adı burada görünür. İstəsəz üstünə vurub listinglə gedə bilərsiniz. Belə bir məhsuldur. Bu məhsulu satan isə budur. Yəni scan seller deyərək istəsək həmin mağazaya daxil olub, həmin mağaza daxilində çox satılan məhsulları bayaq izlədiyimiz kimi görə bilərik. Biraz daha aşağı indikdən məhsulun qiymətini, məhsulun harada yerləşdiyini və scan product dedikdə də burada məhsulun analitikalarını görə biləcəyik. Bu arada burada yenə həmin mağazaya daxil olduq. Bayaqçı mağaza, bu da dropshipperdir bu arada. Bu bilməyimiz çox yaxşıdır. Yəni elə mağazalar ola bilər ki, dropshipper olmaya bilər və onların listinginə girib hava yerdən axtarmağa ehtiyac yoxdur, amma dropshipper olduğunu buradakı drop simgəsi vasitəsilə görə biləcəyik. Daha sonra ən çox satılan məhsulu budur. Bu mağaza elə bu tür tərz məhsullar paylaşır. Yəni itlər üçün tutacaq və yaxud başqa məhsullar paylaşır. Bu səhifəni bağlayaq. Burada da həmin məhsulun analitikalarını görürük. Yəni bu məhsullar bu title altında satılan məhsulları görəcəyik. Yenə istəsək buradan scan product deyərək yenə bu ad altında satılan listingləri görə biləcəyik. Burada da yenə satıcılar var.
və nə qədər satıldığı, üstəlik nə qədər ümumi gəlir əldə olunduğu. Beləcə, indi də competitor research-a gəlsək, burada da sadəcə mağazanın adını yazmağımız kifayət edəcək. Məsələn, mən öz mağazam yazım. Köhnə mağazam yazıram bura. Baxın, mənim mağazamın son 30 günə olan nəticələrdir. 39 feedback skorum var. Azərbaycan olduğumu göstərir burada, amma mənim dropshipper olduğumu göstərir nəcəbsə. Son 30 gündə, hətta ondan daha çox, məhsul yükləmədiyimə görə, indirmədiyimə görə, burada maksimum son 30 günə olan nəticələr görə bilirik. Ümumi ömür boyu olan nəticələr görsədi yaxşı olardı, amma son 30 gündə demək olar ki, heç nə yükləmədiyimə görə, hətta 30 gündən daha çox heç nə yükləmədiyimə görə, burada 0 görəcək təbii ki. İndi isə gəlin dashboard hissəsindən ən çox satılan məhsullara baxaq və bayaq bəhs etdiyim top 500 satılan produktlara baxaq. Burada göründüyü kimi nişlər üzrə və keywordlər üzrə məhsullar var. Yəni bu keyword Garden Solar String Lights bu qədər revenue gətirib, yəni geri dönüş gətirib. Səsiz bunlara bir-bir daxil ola bilərik. Məsələn, belə bir keywordə daxil olduq. Özü avtomatik axtarışa verdi və artıq biz bu keyword daxilində olan məhsulları görə biləcəyik. Gördüyünüz kimi geri dönüşüm mükəmməldir, yəni 6506%. Burada da artıq məhsulları görürük, təbii ki lampalardır və həmin məhsulların yenə nə qədər satıldığını, cəmi nə qədər satıldığını və qiymətini görmək mümkündür. Burada məhsul araşdırmağa çalışsaq, həmin məhsulu Amazonda yəqin ki baha tapacaq, çünki Çindən gələn məhsullardır, çox ki mən gördüyünüz kimi mağazaların çoxu da Çində yerləşir. İstəsək bu məhsulu CJ Dropshipping-də də axtarışa verə bilərik. Burada da tapmadıq. Walmart-a baxaq. $20.49. Burada da çox bahadır. Və son olaraq da AliExpress-ə baxaq. AliExpress-də də buna bənzər məhsulları var. Amma yaxşı-yaxşı baxmaq lazımdır. Çünki eyni məhsullar olmalıdır. Bu kimi məhsullar çox satıldıqda məcbur deyil eyni məhsul olsun. Gördüyünüz kimi buna bənzər məhsullarda, fərqli tiplərdə çox satışlar əldə edilir burada. Orta hissədə isə eBay-də son 7 gündə trend olan məhsullar görünür. Bu məhsullar nəinki məhsul satışlarına görə, eləcə də axtarışlarda çıxmasına, axtarışlarına görə bu hissədə yer alırlar. İstəsək bunların birinə nəzər salaq. Məsələn, belə bir filter replacement məhsuludur. Tam olaraq nə olduğunu bilmirəm, amma vacuum cleaner üçün, yəni təmizləyici üçün belə bir dəyişmə məhsuludur. Qiyməti $25.37 və 8 ədəd satılıb ümumilikdə. Son 7 gün ərzində təbii ki. İndi elə bu məhsulun kənarına Amazon sözünə basanda, yəqin ki Amazonda ya da Walmartda ikisindən birində olacaq. $23, burada isə $25.37. Daha ucuz olanlar da var təbii ki. Məsələn $15.99 olanları var. Yanında isə fırçası. Walmartda da var, burada isə $17. Gördüyü üçün burada $25, burada isə $17. Hətta $16 kənarında belə bir fırçası olan da var. Beləcə başqa bir məhsula da baxaq son olaraq. Məsələn, belə bir məhsul var. $9.09 satılır. 2 dənə məhsuldur. Bunu axtaraq görək harada tapa bilərik. Amazonda axtaraq. Amazonda eynisidir mi? Eynisidir, hə. $4.99. Burada isə qiyməti $9.98. Bu arada tək buradan axtarmaqla yox, buna bənzər məhsulları burada avtomatik şəkildə bizə göstərir. Məsələn, Amazonda $5.68 eyni məhsul olduğunu göstərir. Hətta göstərməklə qalmır, buradan dropship eləsək bizə tam olaraq nə qədər profit qalacaq onu da göstərir. Bu da önəmli bir vasitədir. Bu da elə bizim gördüyümüz məhsuldur. Məsələn, bu məhsuldur. İki növ var imiş, silver və black olan növ var imiş. Bizdəki, yəqin ki, black olan növdür. Hə. Qiymət də 4.99-dur, yəqin ki, ən maksimum olaraq 5.68 hesablayıb, yəni hesablayıb ki, əgər silver olsa 5.68 olacaq. Dediyi kimi təxminən $2.39 bizə gəlir qalır bu məhsullardan. Ona görə də bu gördüyünüz kimi, bu alət vasitəsilə məhsul araşdırmaq çox asandır. Gördüyünüz kimi, bizim saatlarımızı sərf edib tapacağımız məhsulları bu da rahatlıqla tapmaq mümkündür. Burada isə safety folder dedikdə həmin məhsulu folder hissəsində yaddaşda saxlamaq lazımdır. Əvvəlcə yeni bir folder yaradaq. Buna Amazon adını verirəm. Və create folder deyirəm. İndi isə buradan save the folder deyəndə buradan Amazonu seçib save to folder dedikdə
burada aletler listesində My Products listesində gələndə həmin save elədiyim məhsulu görəcəm. Baxın, bu məhsul. Son olaraq burada Zig Pro hissəsində 500 ən çox satılan məhsullar var idi ki, bunları da görməniz mümkündür. Gördüyünüz kimi burada eBay-də ən çox satılan 500 məhsulu görürük və bunları da asan şəkildə bayaq gördüyümüz üsullarla tədarükçüləri taparaq yükləməyimiz mümkündür. Beləcə daha bir videonun sonuna gəlmiş olduq. Növbəti videolarda görüşənə dək, hələlik.